Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın dəvəti ilə Türkiyəyə işgüzar səfərə gedib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Konya şəhərinin havalimanında Prezidentin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanı Türkiyənin Gənclər və İdman Naziri Mehmet Kasapoğlu, Konya şəhərinin valisi Vahdettin Özkan və digər rəsmi şəxslər qarşılayıb. Dövlət başçısı Fəxri Qaravul dəstəsini salamlayıb. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Türkiyənin Konya şəhərində keçirilən 5-ci İslam həmrəyliyi oyunlarında ölkəmizi təmsil edən idmançılarla görüşüblər.